Hər il bayram ərəfəsində sakitliyimiz, dinçliyimiz pozulur. Daha doğrusu pozurlar. Söhbət pirotexniki vasitələri istifadə edənlərdən gedir. Düzdür, bu səsə vərdiş edən orta nəslin nümayəndələri o qədər də narahat olmasalar da, səhhətində problemi olanlar çətin anlar yaşayırlar. Bunların arasında hamilə qadınlar və qocalar da var. Araşdırmamızla məlum olub ki, əslində bu vasitələrin ölkəyə daxil olması qanunla tənzimlənir. Yəni, xüsusi icazə olmadan kimsə partlayıcı, tez alışan və pirotexniki vasitələri ölkəyə gətirə bilməz. Görülən tədbirlərə baxmayaraq yenə də satanlar və alıb istifadə edənlər çoxdur. Bəs bu çoxluğun qarşısı niyə alınmır? Görülən tədbirlər yetərli deyil, yoxsa buna göz yumanlar var? Cavab tapmağa çalışmışıq, izləyək. Son iki gündə demək olar ki. İki gündür başlayıblar. Bəli. İnsanlara stres yaşadır, ətrafdakı hər kəsi qorxudur. Bayramdan bir həftə qabaq başlayırlar, bir həftə bayramda keçir, yenə qutarmırlar. Getdiyin yerdə bir görsən ayağının altına atdı, yuxarı mərtəbədən atırlar, bir də görsən, baxmırsan ki, nədir bu partlayış oldu birdən-birə, nədir bu? Nəzərə alsaq ki, biz keçən il 44 günlük müharibə devri yaşadıq və həmin devirdə istər-istəməz həyəcan keçirən əhali, bir də təzədən həmin o partlayıcı maddələrin səsindən həmin devri xatırlayır. Hansı formada onun satışı təşkil olunur, məlum deyil. Pirotexniki vasitələrin gətirilməsinə və satışına iki qurum nəzarət edir. Daxili İşlər Nazirliyi və Dövlət Gömrük Komitəsi. Statistikaya görə son iki ayda ölkəyə qeyri-qanuni yollarla keçirilməsinə cəhd göstərilən 274 min pirotexniki vasitə aşkarlanaraq dövriyədən çıxarılıb. Amma nəzarətdən yayınıb daxili bazara ayaq açanlar da çoxdur. Daxili İşlər Nazirliyi belə faktlardan bir neçəsini ortaya çıxarıb. Sonuncu əməliyyatlar zamanı 200 min manat dəyərində olan partlayıcı maddə dövriyədən çıxarılıb, 60 nəfər məsuliyyətə cəlb olunub. Amma indiki vəziyyətdə görünən odur ki, bu əməliyyatlar mövcud vəziyyətin birdəfəlik aradan qaldırılmasına kifayət etməyib. Əgər siz hər hansısa bir nöqtədə indi hazırda, bayram günündə pirotexniki vasitə görürsünüzsə, təbii ki, bu, ölkəyə qaçaqmalçılıq yolu ilə gətirilən pirotexniki vasitənin gizlin şəkildə satılması nəticəsində baş verir. Daxili İşlər Nazirliyindən fərqli olaraq Dövlət Gömrük Komitəsi məsələyə başqa aspektdən yanaşır. Qurumun Əməliyyat və İstintaq Baş İdarəsinin rəis müavini deyir ki, hazırda ölkədə rəsmi qaydada pirotexniki vasitələrin satışı ilə məşğul olan mağazalar mövcuddur. Yəni, onlar bu məhsulları xüsusi icazələr əsasında idxal ediblər və hazırda da qanuni formada ticarəti ilə məşğul olurlar. Rəsmi qaydada həmən ticarət şəbəkələrindən əldə olunmuş məhsullardırsa, istehlakçılar onu istifadə edə bilər. Amma kimsə qeyri-qanuni yollarla bunu ölkə ərazisinə gətirilməsini təmin edirsə, təbii ki, mən qeyd elədim ki, fiziki şəxslər tərəfindən şəxsi məqsədlə gətirilməsi tam qanunsuz. Ekspertlər isə deyirlər ki, hazırda ölkədə pirotexniki vasitələrin qanuni satışı aparılmır. Yalnız xüsusi qurumlar dövlət tədbirləri üçün bu vasitələrin rəsmi icazələrlə idxalını reallaşdırır. İndiki vəziyyətdə yeniyetmələrin üst tutduqları satış məntəqələri isə tam qanunsuzdur və buna göz yumanlar var. Deməli, kifayət qədər bizə sərhədlərdə sayğılıq yoxdur. Koordinasiya olunmuş qaydada mübarizə aparılmazsa əgər, bunun əhəmiyyəti olmayacaq. Sərhəd, kömrük, polis birlikdə bu istiqamətə mübarizə aparılmalıdır. Polisin gözündən İctimai münasibətləri nə varsa qaçmamalıdır. Və polis təbii, prinsipal şəkildə öz fəaliyyət istiqaməti yerinə yetirməlidir. Təbii, polisin əməkdaş sırasında da öz vəzifələrinə biraz qeyri-ciddi, biraz səhlənkar, biraz səthi yanaşanlar var. Bir sözlə, mövcud məsələnin köklü həlli yalnız güclü nəzarət hesabına mümkün ola bilər. Amma indikindən də güclü nəzarətdən söhbət gedir. Gündüz Vaqifoğlu, Cavad Qədirov, ARB Xəbər.